Ramiz Üzeyev, mən sənə sonuncu sözümü deyirəm. Sən ona görə deyirəm ki, sən mənə hörmət eləmədin. Sən şəhid vasitəsini hörmət eləmədin. Birinci əlil etdiyin gəncə hörmət eləmədin. Mənim verdiyim əlavə kassasiya şikayətimi sən Ramiz Üzeyev plenuma çıxartmadın. Niyə? Çünki Ali Məhkəmədə qanun işləmir. İlkində bu iş 2010-cu ildə cinayət işi ilə bağlı mülki iddia verəndə oğlumun Asiyada müalicəsi üçün maddi və mənəvi ziyan tələb etdim. Neynədim? Apellyasiya məhkəməsi, birinci instansiya məhkəməsi elədiyi məbləği cüzi miqdarda artırmaq üçün cüzi, orada hətta qərarın şərhində də belə çıxdı ki, cüzi miqdarda hər halda 13-15 min artırılsın deyə bununla ki, Şam Asiyada müalicəsi təmin olsun. Bunu da ona görə elədim ki, cinayətkarlar təqsirləndirilən şəxsləri sən deməli, onların cəzasını qüvvədə saxladın və şirkət rəhbərliyini sən deməli, cinayət məsuliyyətindən kənarlaşdırdın. Bunu müqabilində elədin. Və bax, Apellyasiya Məhkəməsi mənim xeyrimə qətnamə qərar çıxartdı, oğlumun xeyrinə 52 min manat və götürdün yenidən mən kassasiya şikayəti qarşı tərəf verdikdə götürdün həmin məbləği azaltmaq üçün yenidən Apellyasiya Məhkəməsinə göndərdin. Niyə? Mənim oğlum Asiyada nəyə görə müalicəm almalı deyildi ki? Bəhanə elədiniz ki, güya deməli, qəbz və məktub, Asiyadan gələn qəbz və məktub əsli deyil. Yenidən Apellyasiya Məhkəməsi ərəfəsində mən Asiya xəstəxanasına müraciət etdim və həmin məktub və qəbzin əslini məhkəməyə təqdim etdim. Məhkəməyə təqdim edəndə yenə baxmayaraq ki, Apellyasiya Məhkəməsi 22 min təmin etdi. Fikirləşdi ki, yəqin ki, yerdə qalan da Ali Məhkəmədə sən nədən onu qüvvədə saxladın. Və mən həmin iş üzrə əlavə kassasiya şikayəti verdim 2013-cü ildə. Onu plenuma çıxartmadım. Hansı səbəbdən? Bununla mənim oğlumun ömürlük əlil olmasına bais oldum. Və mən 2015-ci ildə həmin əlil etdiyin gənci mənzillə təmin etmək üçün şirkətə verdim məhkəməyə. Apellyasiya Məhkəməsi iş nəzarətdə olduğu üçün Ədliyyə Nazirliyində və hüquq şöbəsində nəzarətdə olduğu üçün Apellyasiya Məhkəməsi 50 min təmin etdi. Sən neynədin? Yenidən həmin işi zərər çəkmişin maddi ziyanını geri qaytardın. Deməli, azaltmaq üçün 50 mindən vaxtilə təmin edilmiş 35 min çıxmaq üçün çox gülünc. Geri qaytardın, yəni burada xəstə dedim, ona 15 min çatar. 15 minə mən ev ala bilərəm də. Lakin buna baxmayaraq, yenidən iş nəzarətdə olduğu üçün Apellyasiya Məhkəməsi 40 min manat təmin elədi. 40 min manat təmin etdikdən sonra mən yenidən məhkəməyə kassasiya şikayəti verdikdə məcbur olub onu 10 min artırıb 50 min elədim. Onu məcburiyyət qarşısında elədim. Bu mənə minnət yəni qoymaq lazım deyil. Cənab Ramiz Rızayev, sən sonra neynədin? Və 2015-ci ildə mən qəbuluna düşmək istəyəndə mənə bir cavab verildi ki, Ramiz Rızayev səni 2010-cu ildə qəbul edib. Çox gülünc. 5 il əvvəl tamamilə başqa iddia üzrə mən sənin qəbulunda olmuşam. Bunu atırsınız ortalığa ki, 2015-də də elə sənin bəsindir də. Mən başa düşmədim. Ora məhkəmə orqanı idi, yoxsa bazar idi. Kim kimi istəyirdi, qəbul edirdi, etmirdi. Və yaxud etmirdi. İndi də növbəti deməli, iddia qaldırmışam. Həmin o cavabdi şirkətə qarşı. Oğlumu, deməli, onların şirkətində işləyərkən əlil olmuş oğlum üçün, deməli, xəstəyə xidmət etmə haqqını mən tələb etdim. Tələb etdim. Birinci instansiya məhkəməsi, apellyasiya məhkəməsi qismən təmin etdi. Sən isə ali məhkəmə bunu təmin etmədin. Kassasiya instansiya məhkəməsi təmin etmədi. Nə etdiniz? Deməli, məhkəmə iclası vaxtı mənim danışdığım mikrofona müdaxilə edildi. Mənim səsim ümumiyyətlə eşidilmədi. Bunu cənab prezident də həmin deməli, diski tələb edib qulaq asa bilər. Mənim orada ümumiyyətlə səsim eşidilmədi. Qərarda nə yazdınız? Nə üçün? Çünki qərarda yalan yazacaqdınız. Yazıldı ki, güya mən Apellyasiya Məhkəməsinin hüququnda ikiniz də yalan yazdınız. Güya mən vaxtilə pedaqoji fəaliyyətlə məşğul ayına 500 manat qazandığım üçün güya xəstəyə xidmət etmə haqqını ona görə həmin məbləğdə tələb edirəm. Halbuki belə bir şey mən etməmişdim nə kassas şikayətimdə, nə apellyasiya şikayətimdə. Bu yalanı sırdılar və buna uyğun güya yaşayış minimumu haqqında qanuna istinad etdilər. Mənə xəstəyə xidmət etmə haqqını deməli qismən təmin etdilər. Və mən 3 iyun 2021-ci ildə cənab Azər Cəfərovun qəbulunda oldum. Azər Cəfərov bu işi qanuna uyğun qaydada baxılması üçün, ali məhkəməyə göndərilməsi üçün mənə dedi ki, göndərəcəm. Və sonradan bunlar deməli işi aidəti üzrə məhkəmə quruluşuna göndərdilər. Siz neynədiniz? İndi mənə xəbər gəlir. Deməli üstündən 2 ay keçib. Bir ay idi ki, mənim oğlum da, mən də ağır qrip keçirdi. Buna uyğun nə məhkəmələrə gələ bildik açığa, nə də mən məktub göndərə bildim. Çünki o məktublardan hər halda virus ola bilərdi üstümüzdə. Virus ola bilərdi, kiməsə keçirə bilərdik, kontakt yarada bilərdik. Siz həmin o boşluqdan istifadə edildi və mənə dünən məhkəmədən zəng vurur ailə məhkəmədən. Deyirlər ki, gəlin cavabınızı götürüm, deyirəm, əlavə kassasiya şikayətim plenuma çıxdı, yox. Bəs nə vaxt plenuma çıxıb, yox, qərarda çıxıb, hansı tarixdə çıxıb? 3 iyunda.
Siz niyə yalanla şey, saxtalaşdırmışsınız? Hansı üç yüyündə? Üç yüyündə mən Azər Cəfərin qəbulunda olandı. O hələ deyirdi ki, mən göndərəcəm, qanuna uyğun qaydada baxılacaq. Nə bilim, nə çox şeylər. Yəni, burada onu xırdalamıram. Maraqlıdırsa, hər kəs zəng edib maraqlana bilər ki, Azər Cəfər orada nə deyirdi? Və ondan sonra bir ay mən gəlib getmişəm Ali Məhkəməyə, bir ay məhkəmə üzrəsinə müraciət etmişəm, bir ay gəlib getmişəm Ədliyyə Nazirliyinə. Niyə mən onda cavab verilirdi ki, hələ iş Ali Məhkəmənin icraatında, əlavə kassasiya şikayətim Ali Məhkəmənin icraatındadır. Bugün isə ki, ayın 3 iyunda, həmin gündə Azər Cəfərin qəbulda olduğum gün qərarda çıxıb. Bir tərəflər, siz birləşiblər Ədliyyə Nazirliyinə ki, Azər Cəfər, yəni Ədliyyə Nazirliyinin günahı yoxdur. O vaxtı mən güya qəbula düşmüşəm ki, artıq bunlar qərarda çıxardı. Niyə yalan saxtakarlıq edirsiniz? Cənab Ramiz Zeyd, bugün mənim uşağımın vəziyyəti çox pisdir. Mən uşağımı aparıb, deməli, lazımi klinikaya onun bel olmasını çıxartdıra bilmirəm. Çünki təzik düşür aşağı, yarı yoldan mən uşağımı taksidən düşürtdürürəm. Ora yaxın, məsələn, o gün 30 iyulda Bakı klinikasına məcbur olub düşürtdüm, orada uşağımın təzikini yoxladılar. 140 təziki olan uşağın təziki düşmüşdü 120 və onun vəziyyətdən artıq pis idi. Çünki 140 öyrəşmiş adam idi, deməli, xəsarət nəticəsində artıq təziklə yaşayırdı. Ürək nəbzi də 130, 120, düşmüşdü 110-a, özləri də gördü ki, vəziyyəti çox pisdir. Mənim uşağımın bu dəqiqə vəziyyəti budur. Və mən bir daha deyirəm, mən ömür boyu, bütün bundan sonraki həyatımı sizə qarşı mübarizə ilə başlayacağım, davam edəcəm. Və başlayıb davam edəcəm. Beynəlxalq məhkəmələrdən sizə görə çəkməyəcəm. Onsuz da bu iş üzrə mən, deməli, Ali Məhkəmənin qərarına Beynəlxalq məhkəməyə müraciət edəcəm, Avropa məhkəməsinə müraciət edəcəm, Konstitusiya məhkəməsinə müraciət edəcəm, bu ayrı. Amma sizdən, mənə vurulan, mənim oğluma vurulan təzminatı mən sizdən istəyəcəm. Mən o vaxtacan beynəlxalq məhkəmələrdən əl çəkməyəcəm ki, siz işdən çıxasınız. Kimlərsə, haqqın olmasın ki, onların arxasında, kimlərsə, bəziləri düşünməsin ki, onların arxasında pul yanır. Mənim isə arxamda Allah yanır. Görək bu güclü olacaq, yoxsa Allah. Hər bir ana öz övladını düşməni ilə, yəni mənim övladımı ömürlü əlil edənlər mənim düşmənimdir. Cənab Prezident, mən bu iş üzrə Konstitusiya Məhkəməsinə müraciət edəcəm. Və mən xahiş edirəm, bu işi nəzarətə götürərək mənim xəstəyə xidmət etmə haqqımı tam təmin edilməsini, mən sizdən təmin edilməsini xahiş edirəm, sizdən bunu təmin edəsiniz. Ona görə ki, bunlar həmişə xəstənin qismən təmin edirlər. Özlərinə razım olsa milyonları təmin edirlər. Nəyə görə? Xəstə qismən müalicə alır, mənzili qismən deməli, alırlar və yaxud da ki, ömürlük xəstəyə xidmət etmə haqqını qismən mi alıb yaşayırlar? Axı, bunun bir ömür boyu bunun əlavə xərclərə ehtiyacı var. Bir ömür boyu bunun müalicələrə ehtiyacı var. Onlar elə qismən, onların həyatı da qismən olsun elə. Nə qədər onlar mən məhkəmələrdə sürünüm, nə qədər mənim uşağım əzab çəksin, nə qədər əziyyət çəksin, hansı səbəbdən qismən edir və bugün Ramiz Üzeyir, bəli, günahkardır, Ramiz Üzeyir, mənim əlavə kassasiya şikayətimi cinayət üzrə çıxartmadın, mənim oğlum Avstriyaya müalicəyə göndərmədin, Avropa Məhkəməsi bunu gözəl həll edəcək. Çünki onlar soruğu göndərəcək Avstriyanın Anna Dengel Haus xəstəxanasına. Orada həqiqətən təsdiqlənəcək ki, hansı ildə, hansı tarixdə mən müraciət etmişəm. Hansı ildə, hansı tarixdə artıq mənim cavab veriblər ki, artıq mənim oğlum müalicəyə gecikib. Bəli, siz gecikdirdiniz. Nə istəyirsiniz məndən? Başa düşmədim, mən hansı millətdənəm? Mən burada çox şey xırdalamaq istəmirəm. Bu söhbətə ki, gəldim, çox şey xırdalamaq istəmirəm. Ramiz Üzeyir, haradakı yaxşı hakimlər var, çıxartılsan işdən, yaşına bağlı. Yaşına bağlı birinci ilə sən getməliydin. Niyə getməmsən? Şəlala Məhmədova niyə getmir? Haradakı yaxşı, deməli, insanların xeyrinə qərar çıxartmış insanları göndərmişsiniz. Nəyə görə göndərirsən, nəyə görə çıxardırsan? Çox şey xırdalamıram, o belə, deməli, bu burada danışılası söhbət deyil. Lazım gələr, deyən ərzələrində bundan sonra olacaq. Nə etmirsən, hansı səbəbdən edirsən? Çox şeylər, deməli, insanlar çox şey istəyir. Hansı səbəbdən edirsən? Mən deyirəm, Azərbaycanda Ali Məhkəmə qədər qəddar bir məhkəmə yoxdur. Mən indiyə kimi, daimi mən aramsızı, mənim zərər çəkmişim, sən pulunu, deməli, maddi ziyanı azaltmışsan. Daimi mənim övladıma ziyan vurmuşsan. Mənə və övladıma mənəvi ziyanı sən vurmuşsan. Deməli, sən vurmuşsan. Nə elər eləmişsiniz, nələr etmişsiniz? Digərlərlə bərabər, amma əslində ən böyük qəddarlığı mən sizdən görmüşəm. Hansı səbəbdən, nə qədər bu şirkəti müdafiə etmək olar, nə qədər onlara, yəni başqa ifadə işlətmək istəmək. Şirkət hansı şirkətdir? Hə? Hansı şirkətdir? Xəzarasko. Həmin şirkətdir. Xəzarasko şirkətidir. Hansı səbəbdən belə etməlidir? Ramiz Rizeyev, nə istəyirsiniz bizdən? Bütün şirkətlər kiməsə bağlı olur? Bu şirkət kimə bağlıdır? Kərəm Əsənova bağlıdır. Prezidentin köməkçisinə, köməkçilərindən birinə Kərəm Əsənova bağlıdır.
Nəyin gedir ondan? Mən başa düşə bilmirəm. Özün əlil etdiyin bir gəncin niyə ziyanını deməli verdim, əlavə kassa şikayətini planına çıxartmadın? Düzə mənə rəsmi cavab verilməyib. Mənə sadəcə tanımadığım bir nömrədən, yəni bu dəqiqə həmin nömrə işləmir. Ali məhkəmədə ümumiyyətlə heç bir telefonu götürmürlər. Ədliyyə Nazirliyi telefonu götürür, nə Ali məhkəmə, nə də hüquq şöbəsi, prezident administrasiya. Onlar ümumiyyətlə telefonu götürmürlər. Mən bir şey haçıya çıxım. Ay ərzində mən daimə Ali məhkəmənin dəftərxanasına, deməli mülkü kolleqə zəng etmişəm. Onlar həmişə mənə cavab verirdilər ki, iş icraatdadır. Necə oldu qərardat gəldi, 3 günə çıxdı. Bu qədər saxtakarlıq etmək olar. İnsan heç kim çörəyi qulağının dibinə yemir. Cənab Ramiz Üzeyir, yenə deyirəm. Mən nə qədər ki ömrüm var, mən bundan sonraki həyatımı, siz ki mənim şam həyatımı məhv edir, bundan sonraki həyatımı sizə qarşı mübarizə aparacağım. Paralel o bir şirkətdən, deməli, o mənəvi təzminatı, o maddi ziyanları almaqla bərabər.